Azərbaycanın yeni Müdafiə Sənayesi Naziri Vüqar Mustafayev kollektivə təqdim olunub. Bu barədə Müdafiə Sənayesi Nazirliyinin mətbuat xidmətinin rəhbəri Yaşar İsakov məlumat verib. Məlumata görə, Vüqar Mustafayevi kollektivə Azərbaycan Prezidentinin sosial-iqtisadi məsələlər üzrə köməkçisi Xalid Əhədov təqdim edib. Xatırladaq ki, bugün Prezident İlham Əliyevin müvafiq sənəncamı ilə Vüqar Valehoğlu Mustafayev Azərbaycanın Müdafiə Sənayesi Naziri təyin olunub. Qeyd edək ki, o, 1986-cı ildə Bakı şəhərində anadan olub. 2004-2008-ci illərdə Prezident yanında Dövlət İdarəçiliyi Akademiyasında Mühəndis İqtisadiyyatı və İdarə Etmə ixtisası üzrə bakalavr, 2010-2013-cü illərdə isə Xəzər Universitetində Maliyyə və Kredit ixtisası üzrə magistr təhsili alıb. Biznesini idarə edilməsi dərəcəsini əldə edib. Vüqar Mustafayev əmək fəaliyyətinə 2006-2008-ci illərdə müxtəlif şirkətlərdə təlim koordinatoru, maliyyə və mühasibatlıq üzrə mütəxəssis işləməklə başlayıb. 2009-cu ildən bir sıra nüfuzlu şirkətlərdə yüksək vəzifələrdə çalışıb. 2023-cü ilin martından Prezidentin sərəncamı ilə Müdafiə Sənayesi Nazirinin müavini təyin edilmişdi. Ailəlidir, iki övladı var.